Scream. 3 yaşlı bu uşaq Allah kəlamını əzbərdən oxuyur. 3 yaşlı Zəhra Hüseyin Bakının Nizami rayonunda yaşayır. O 1 yaşından bəri Quran-ı Kərim oxumağı bacarır. Hələ səlis danışmağı belə bacarmayan 3 yaşlı uşaq Qurandan 37 surəni əzbərdən bilir. Özü də təcvidli şəkildə. Zəhranın Quran oxumasında və əzbərləməsində əsas işi anası görüb. Ana tükür. Bu qolasıqdır, bu da qovlu. Babası Hacı Hüseyin Ağa kişi də nəvəsinin bu məharətinə sevinir. Anadan olan vaxtdan onun layləsi Quranla çalınmışdır. Quranın surələri oxunan vaxtı o diqqətlə qulaq asırdı ən körpə vaxtlarında. Artıq 1 yaşında olarkən o kiçik surələrdən İxlasdır, Fələqdir, Nasdır, bu surələri əzbər bilirdi. Baba nəvəsinin bu bacarığını Allah vergisi adlandırır. Təzə dil açandan, yəni bu çox inanılası bir şey deyil. Allah Taala'nın bəxşidir, əlbəttə Allahın bəxşidir ki, 1 yaşında 3 surəni artıq o əzbər bilirdi. Hansı ki, uşaqlar vaxtı artıq ya ata, ana sözü deyə bilirdi. Ondan sonra 2 yaşında 5-6 surəni, 7-8 surəni öyrəndi. Bismillahirrahmanirrahim. Vadduha velleyli izâ sezâ ma vadda'aka rabbuka ve ma qala ve lel âhiretu hayrun leke minel ûlâ ve lesawfe yu'tika rabbuka feterda alam yezidke yetimen fa'âva ve vecedeke dâllen fehedâ ve vecedeke âilen feaghnâ فأما اليتيم فلا تقهر وأما السائل فلا تنهر وأما بنعمة ربك فحدث